Sevinç xanım, bugün bizim səninlə olan prosedurumuz bitir. Deməli, sənə həm nevral terapiya elədik, həm də osteopatik müalicə elədik çənə oynağına görə, sağ çənə oynağının artrozu, disfunksiyası və ona görə sən çeynəyəndə, udanda əziyyət çəkirdin, həm də səndə o özü spazm verirdi də, baş ağrısı, boyun ağrısı, sonra həmin nahiyədə ağrı verirdi, həm də üzündə asimetriya var idi, üzündə əyrilik var idi. İndi qızım, necəsən yemək yiyəndə? Yəni ağrılarım yoxdur, tədricən keçib gedib. Mhm. Bir də çənəm simetrikləşib. Bəli. Bir də çənəmin bu tərəf ağrıdığından sağ bu tərəfdə ağrıyırdı başımın. O da keçib gedib. Və boyunlarım ağrısı keçib gedib. O qədər də gərilmə yoxdur. İndi rahat yeyə bilirsən də qızım, elədir? Hə, rahat yeyə Rahat yeyirsən. İndi həm də əsəblərin də sakitləşib. Çünki o sənin özünə də əsəb yaradırdı da. Ağrıdan hə biraz gərginləşirdim, o da əsəb yaradı. Mən xatırladıram, gələndə sənin özündə depressiya da var idi. Çünki o ağrılar o qədər səni üzmüşdü ki, Biraz əllərim əsirdi. Əhval-ruhiyyən çox pis idi. İndi bax, üzün də gülür. Gülmək də sənə çox gözəl Çox sağ ol. yaraşır. Bir eləyirəm. Çox sağ ol. Allah razı olsun. Həqiqətən. Çox yaxşıyam. Həddindən artıq. Mən də çox sevindim ki, sən bax, üzün gülür. Sən gənc qızsan, cavan xanımsan, sənə elə gülmək yaraşır. Həmişə üzün gülsün. İnşallah. Sağ olun. Sən də sağ ol. İndi özümü necə aparsam evdə? Aparasan. Bax, həmişə depressiyadan uzaq ol. Yaxşı yemək ye. Artıq çənən yaxşıdır. Ağrı yoxundur. Düzü. Çox. Yaxşı iç, özündən uğrayat ol. Sağ ol qızım. Allah sənə kömək olsun hər bir barədə. Həm dərslərində, həm də həyatda. Çox sağ olun. Siz də sağ olun. Çox razı olsun.